Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Azərbaycan ordusunun Qubadlı istiqamətində mövqe dəyişikliyi etdiyinə dair məlumat yayılıb. Ermənistanın ombudusmanı Arman Tanuyan iddia edib ki, bir neçə gün əvvəl əskərlərimiz Çakatin kəndinin yuxarısında yerləşən təpədə özünə post qurub. Onun sözlərinə görə Çakatin kəndinin ən son nöqtəsində yerləşən həmin hündürlük bütün ərazini nəzarətdə saxlamağa imkan verir. Tanuyan bildirib ki, Azərbaycan ordusunun həmin yüksəklikdə qərarlaşmasından sonra təpənin ətəyindəki bir neçə evin sakini oranı tərk etmək məcburiyyətində qalıb. Bundan başqa, kənddə çalıb çəkilmiş 2 kilometr uzunluğunda su xətti də artıq Azərbaycanın nəzarətindədir. Lakin o, su xəttinin bağlanmadığını deyib. Amma Çakatin sakinləri qorxularından həmin sudan içmirlər və kəndin aşağı səsindəki bulaqdan özləri üçün su gətirirlər. Təpənin ətəyindəki evlərdən birinin sakini Qorq Avaqyan deyib ki, Azərbaycan əskərləri təpənin üzərində hərbi post və güllə qurduqdan sonra yaşadığını yeri tərk edib. Buna səbəb isə ordumuzun əskərləri özü və ailəsi üçün təhdid görməsidir. Hərçənd özü də etiraf edir ki, indiyə qədər Azərbaycan əskərləri onlara qarşı hər hansı bir yanlış hərəkət etməyib. Onlar bizi nə qorxudublar, nə də təzyiq ediblər. Amma biz onlara etibar etmirik. Gecənin bir vaxtı gəlib evimizə girərlər deyə oranı tərk etdik.